Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev ictimai nəqliyyatda məhdudiyyətlərin tətbiqi məsələsinin nəzərdən keçirildiyini bildirib. Mayıs Ağayev Bakı Nəqliyyat Agentliyi tərəfindən hazırki epidemioloji vəziyyət və hadisələrin inkişafına uyğun fəaliyyət planlarının hazırlanaraq Nazirlər Kabineti yanında operativ qərargaha təqdim edildiyini qeyd edib. Bu fəaliyyət planları ilə bağlı operativ qərargahın qərarı necə olacaqsa, ona uyğun olaraq işlərin həyata keçiriləcəyini, hazırda isə həyati vacib fəaliyyəti göstərməli olan obyektlərin, xüsusilə də ərzaq mağazaları və apteklərin gündəlik nə qədər işçisinin işə getdiyinin araşdırıldığı bildirilib. Belə olan təqdirdə ola bilsin ki, 24 saat fəaliyyət göstərən ekspres xətlər fəaliyyətə başlasın və ya sərnişin az olan marşrutlar üzrə avtobusların hərəkəti dayandırılsın. Bütün bunlar operativ qərargahın yekun qərarından asılı olacaq. Azərbaycan əsilli rusiyalı iş adamı Fərhad Əhmədovun təşəbbüsü ilə Göyçayda az təminatlı ailələrə ərzaq yardımı paylanılıb. Yardım ediləcəyi ilə bağlı elanı isə bir neçə gün öncədən verildiyi bildirilib. Buna görə də ərzaq paylanan gün sıxlıq yaranıb. Yardım almağa gedənlərin bir neçəsinə xəbərdarlıq edildiyi, digərlərin isə cərimə tətbiq olunduğu deyilir. Bu qədər insanın bir yerə toplaşması karantin rejiminin pozulması halı kimi qiymətləndirilib. Xatırladaq ki, Nazirlər Kabineti yanında operativ qərargahın məlumatında vətəndaşların 10 nəfərdən artıq qruplarda cəmləşməsi qadağan edilib. Azərbaycan Dövlət Neft Şirkətinin Azneft İstehsalat Birliyinin dəniz obyektlərində xidmət göstərən neftçilərin növbələri dəyişdirilir. Azneft İstehsalat Birliyinin baş direktoru Şahmar Hüseynov artıq dəniz obyektlərində 15 gündən çox qalan işçilərin növbə dəyişməsinə başlanıldığını bildirib. Belə ki, xüsusi ayrılmış karantin zonalarına yerləşdirilən işçilər həkim yoxlamalarından keçdikdən sonra qrup halında dənizə yola düşür. Şahmar Hüseynov bugünə kimi dəniz obyektlərində xidmət aparan təxminən 700 işçinin növbə dəyişdiyini və prosesin mərhələli şəkildə davam etdirildiyini bildirib. Baş direktor virusun yayılmasına qarşı Azneft İstehsalat Birliyində qabaqlayıcı tədbirlər görüldüyünü, həftənin 7 günü sutkanın 24 saat ərzində daxil olan müraciətlər araşdırılıb, operativ qərarlar verildiyini də qeyd edib. Sonda isə Şahmar Hüseynov İstehsalat Birliyində koronavirus infeksiyasının yayılmasının qarşısını alınması üçün zəruri olan bütün addımların atıldığını, profilaktik tədbirlərin daha da gücləndirildiyini və mövcud vəziyyətin daim nəzarət altında saxlanıldığını da diqqətə çatdırdı. Bakı metropolitenində Bənövşəyi xəttin avtovazal stansiyasının şəhər tadı Xocəsən olan elektrik deposu ilə birləşdirən və uzunluğu 1182 metr olan ikinci tunelin qazıntı işləri tamamlanıb. Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətindən verilən məlumatda, sağ tuneldə olduğu kimi diametri 5,5 metr olan sol tunelin qazıntısı da müvəffəqiyyətlə tamamlanaraq ən yüksək dəqiqliklə avtovağzal stansiya tunelinə birləşdirildiyi bildirilib. 1112 metr uzunluğunda sağ tunelin qazıntı işləri isə 2018-ci ilin aprel ayında başa çatdırılıb. Beləliklə, Bənövşəyi xəttin elektrik deposuna aparan tunellərin inşasında həlledici mərhələ başlanır. İnşaatçılar bundan sonra tunellərin infrastrukturunu, ən əsası yol yatağını müvafiq qaydalara uyğun hazırlayaraq, yolun üst quruluş elementlərini qurmağa başlayacaq. Hazırda isə sağ tunel boyunca bu işlər tamamlanmaqdadır. Qeyd edək ki, Xocəsən deposunun inşası 3 mərhələdə nəzərdə tutulub. Bir sıra xidməti sahələrin yaradılması istiqamətində isə işlər aparılır. Amerika Birləşmiş Ştatlarında koronavirusdan ölənlər kütləvi şəkildə dəfn edilir. Koronavirusdan vəfat edənlər New Yorkun Hart adasında bastırılır. Dəfin prosesini isə xüsusi geyimdə olan məhbuslar həyata keçirir. Son rəqəmlərə əsasən Amerika Birləşmiş Ştatlarında 468.895 nəfərin koronavirusa yoluxduğu aşkar edilib. 16.697 insan isə virusun qurbanı olub. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.